İlkin, əzizim, bayaqları səninlə bir balaca seriallardan, filmlərdən danışdıq. Sənin özünün oynadığın bu vaxta qədər bütün obrazların arasında ən çox sevdiyin özün, bax, məsəl üçün adam var ki, mən bu bütün rol, aktör var, tamaşalar oynayır. Məsələn, o gün Anar Heybətov burada idi, deyir ki, çox rollar oynamışam, Ölülər tamaşasında İskəndəri başqa cür oynayıram da, sevirəm, nə bilim, Mükəmməl Müşfiqi də oynayıb. Məsələn, oynadığın obrazların arasında sənin özünün ən çox istədiyin rol hansıdır? Sənə ən yaxın olan, belə gözəl sənin üçün. Bax, oynadıqlarımızın içində biz Bozbaşdan, budan o vaxt Müşfiqlə oynadıq, sonra Bozbaş, sonra Kamidixana, Buğlama. Valla hamısı əzizdir. Yox, sənə ən çox şan şöhrət gətirir. Qılman, ən superi Qılmandır da. Qılman. Qılman, bu Nərbal oldu, Hamlet oldu, nə bilim. Onların hamısı məsələn əzizdir, doğmadı. Amma Qılmanı bir xüsusi bir şirinlik var da. Yazıq, yazıq adamdır deyə, onu çox sevirəm. Orada qılı. Qılın da bu saldı, tam atın deyilən. Həkim paltarı Qılman. Mən şeydə baxmışdım, deməli bunun o ümumiyyətlə hamısı onlar əladır, superdir. Bir iki dənə yerdə lap yazığım gəlib, bunu obrazda bana. Adamın yazığı gəlir. Gedim, nə bilim, skamekada oturub, nə bilim, orada dərman satır, nə bilim, nəsə dərman. Sonra gedib, bir İlhamın verilişində olursan. Həkim sən verilişində. O dəhşətdir. İlhamı da əla oynayıb, elə bir ki, doğrudan aparıcı, sonra deyil, bunu kim gətirir, bu həkim oradan tapmışsın. Sonra İlhamın mənə yığıb ki, yekə oğlansan, verilişimə bir də həkim gəlmir. Səndən sonra hamı deyir ki, biraz vaxt keçsin. Bir şey də deyim. Sadəcə vurub sual verirlər sənə. Deyir, Qılman doktora sualım var, deyir, mənim səhərər başım ağrıyır. Deyirəm, onları cavablandırırım, deyir, hə? Deyirəm, valla səhərər başım ağrıysa gün orta dur. Məsələn, deyir, patologiya, sual verir, sual verir, patologiya. Deyirəm, valla patologiya mən bilmirəm, o patolog ustaları bilir. İlkin o obraz indi hər verişdə bəlkə də deməyib, hansısa bir verişdə bir dəfə açıqlama elədik, o obrazı elə-belə yaradmayıb. Ədəmi var imiş. Mən bunu deyim, nədir bu? İlkin orada savadsız həkimləri göstərir. Hə də, onun da bir səbəbi var. Allah İlkin atası rəhmət eləsin. O vaxtı İlkin atası savadsız həkimlərin ucubatından rəhmətə getdi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Və ondan sonra həmin o həkimləri göstərdi ki, zarafat da olsa sən onu lağa qoyub demişsən. Düşdüm o həkim, dedim səni belə biabr eləyəcəm də, başqa cür nə ayırım mən səni. Eləmişsən də, adı Qılman idi. Yox, adı Qılman deyildi, adını birə-bir qoymadım. İndi Lənkəranda bir dəfə çəklişdəyik, klinikada çəkməliyib, bir dənə həkim çıxdı qabağıma, dedi, qardaş, mən səni nə bilirəm. Adı Qılmandı. Adı Qılmandı. Deyir, yaşın, görürlər Qılman həkim, qapını açırlar, elə bilər sənsən. Gülürlər, çıxıb gedirlər. Yox, üçün, yaxşıdır. Yox, deyir, Qılman kimi baxırlar. Əslində, o da onu reklam olub da, reklamdır. Nicat, əzizim, sənin ən çox sevdiyin obrazlarından ən çox şirin də, qardaşım. Yəni, yenə deyirəm, biz çox obrazlar yaratmışıq, istəyir bir yerdəsi ayrı-ayrılıqda, amma bizi tanıdan, mən belə başa düşürəm, doğrudan deyil. Yəni, indiyənə kimi nə qədər obraz yaradım. Yenə də Şirin Qılman deyilərsə, deməli, odur da yəni. O türmədən çıxan bir dənə var, orada yazılar filan. Hə, o Axıncı Yol filmimizdir. Axıncı Yol filmində odur türmədən çıxanda yazılar, hamısı mən. Onları kim fikirləşmiş sənə üçün? Orada o filmin senaristi Ənvər idi. Türmənin otaq səhnəsi var, kolonda. O türmə deyil də, deyəsən onu pavilyon. Hə, türmədə deyil, bəli. 4 gün qeyb qalmışıq orada. Dövlət tərəfdən bizə icazə alındı, sağ olsunlar. Biz türmədə abı havanı gördük, yaşadıq. Biz orada doğrudan bir 2 gün, 3 gün, 4 gün. İndi oradakılar üçün necə xoş olub. Hə, çox, doğrudan orada Allah hamısını qapısını açsın. Yəni, günləri sayan insanlar, saatları sayan insanlar, Darıxan. Yəni, necə köməklik edirlər. Necə başları qarışıb olaraq. Çox köməklik edirlər. Nə bilim. Orada, məsələn, orada əşyalar vardı, oradan orada daşınmaq falan ki, bu film. Biz orada, Stalin başın filmində biz orada bir sudaq var idi, oğlan. Onu da çəkmişik. O deyəsən, deyir, artıq bayırdadır, çıxıb. Şükür Allah. İndi nə kimi zəng gəşirik, dirikin zatı. Maşallah, maşallah. Yəni, o icazəli şəkildə oldu da, o hamısı qanunu. Nicat, işləriniz uğurlu olsun. Bizdə olub, indi at çəkməyəcəm, indi o düzdür, belə pis şey deyir. İllərin aktoru olub, aktrisası olub, illərdir teatrda işləyib, xalq artisti və əməkdar artistlər olub ki, illərdir bu zəhmət çəkib, o tanınmayıb. Bir dəfə bizim buğlamada, hansısa Şirin şeydə, Qılman Şirin obrazlarının yanında bizi ilə çəkildi. Valla ondan sonra, at çəkməyəcəm, ona
ev bağışladılar. Maşallah. Vallahi. Maşallah. Yani bizden sonra yani belə bir aktör var. Çox yaxşıdır da əslində. Maraqlandılar. Hə, o... Mən bir söz deyim, elə ad çəkəcəm də buradan. Bizim Fatma xanımın adını çəkmək istəyirəm. Qızı ilə bəlabər bir yerdə gözəl musiqili teatr aktrisasıdır. Fatma xanımla mən biz bu şəhərdən uşaq Rafael Coşqunla mən o vaxt neçə il bundan qabaq biz Bakı Moskva qatarında filmə çəkildik. Orada Fatma xanım oynayırdı. Ondan sonra Fatma xanımı həmişə teatrlarda bir kənara mən Fatma xanımı həmişə bax sizin kimi uşaqların yanında bu gənclərin bu şəhərdə orada burada sizə görmüşəm ki maşallah orada daha çox işlərlə özünü tutuz. Ən çox da Elməddinlə. Elməddinlə maşallah. Elməddin vallahi mən də orada həqiqətən bax sağ olsun Elməddin ki məsəl Fatma xanıma o cür gözəl dəyər verdi. Onu çək çağırdı ora. Özü bunu Fatma xanımdan bura efirlərdə də hər şey deyir ki Elməddin sağ olsun mənə daha da tanıtdı. Daha tanıtdırıb xalqa. Yəni bu normal bir şeydir. İndi düz Nizat adın kimsə adını çəkmək istəmir. Əyib yoxdur amma yenə də bu gözəl bir şeydir Nizat. Əla bir şeydir ki, yəni biz nə olar ki burada bu gün mənim əmdə imkan var, şərait var. Olmaq çox yaxşı şeydir. Vasitəçi olmaq. Yəni, onu Allah istəyir, xatirə. Allah istəyir sadəcə vasitəçi kimsə olmalıdır. Bu mütləqdir. O qədər var ki, xalq artistlərimiz yaşdaşıblar, onları yada salan yoxdur. Biz həmişə çalışmışıq onları yada. Çünki biz onlara baxıb doğrudan da. Bir daha səndən xahişim olacaq Nizat. Hər ikinizdən də əvvəl birbaşa burada efirdə deyirəm. İnşallah qismət olsa hansısa bir film əlinizə düşsə, o filmdə sizin salahiyyətli əlinizdə salahiyyət olsa ki, məsəl üçün siz ora aktor çağıracaqsınız, adı Şirini istəyirəm ora çağırasınız. Adı Şirini. Mən o dəfələri onu gördüm. Hə, onu istəyirəm çağırasınız. Adam vaxtilə uşaq biz uşaqlığı bizi güldürürdü. Mən gördüm onu. TikTokda ya Instagramda çıxdı qabağıma. Danışdırdım belə ki, mənə yada salan yoxdur. Çox istəyirəm onu çağırasınız. Sən inanırsan onu nəzərə almışıq biz. Vallah. Onu bir dənə verilişə çağırın. Bilirsən o bəlkə də bundan sonra biraz da ömrü uzanacaq. Vallahi çünki yani aktor ona yaxşı yaxşı. Çağıraq, yəni bu da biz seriala çağıraraq. Çağırın bir serialda ona qəşəng bir rol verin. Məsələn sizin o bir film vardı Kəklikotu'da. Kəklikotu filmində uşaqlar çəkəndə mən orada Allah verdi yolçu evi görəndə orada. Tut balacı bir obrazdı amma nə yaxşı Allah verdi burada gözə. Vaxtilə biz Allah verdinin yumorları ilə bölmüşük də. Bax qorxmaz mənim istəyirəm. Hə qorxmaz əlili və yaxud vaxtilə məsəl üçün. Qorxmaz sağ olsun. Bax Elgiz dəvət eləyir verilişlərə mən görürəm. Neçənci dəfədir görürəm. Deyəsən biz bir dəfə onu çəkdik. İstədiyi nəsə oldu, yanına da boğulamada. Ya filmdə oldu, nəsə anlaşılmazlıq oldu. Hə. Amma çox istəyirik. İnşallah. Yəni adı Şirini mütləq yadınızda saxlayın. Sağlıq olsun.